Allahın adıyla. Buyurulub ki, namazların ən fəzilətlisi gecə namazıdır. Gecə namazı qılmaq hədislərdə müminin sifətlərindən biri sayılıb. Elə Qur'an-ı Kerimdə də Allah Teala Peyğəmbərimizə bu cür xitab edir. Gecənin bir vaxtı durub, ancaq sənə xas olan əlavə təhəccüd namazı qıl. Ola bilsin ki, Rəbbin səni məqam-ı mahmuda, yəni şəfaət məqamına yüksəlsin. İsra surəsinin 79-cu ayəsi. Peyğəmbərimiz buyururdu, gecə yarı iki rükət namaz qılmaq mənim üçün dünyadan və onun içində olanlardan daha sevimlidir. Böyük ariflər gecə namazını heç zaman tərk etməmişlər. Onların hər biri gecə namazına çox ehtiramla, sayğı ilə yanaşmış və hər gecə namazlarını qılmışlar. Hətta gecə namazının həm dünyada, həm də ahirətdə insana bir çox faydalar verəcəyini inanırdılar. Əllamə Təbatəbai danışır ki, Nəcəf şəhərində təhsil aldığı zamanlarda, yəni təhsilinin ilk mərhələsində bir gün mədrəsənin qabağında dayanılmış. O dövrün çox böyük ariflərindən olan Seyid Əli Qazi Təbatəbai onun yanına keçəndə dayanır, əlini Əllamə Təbatəbainin çiyninə qoyub deyir, oğlum, əgər dünyanı istəyirsənsə, gecə namazı qıl. Əgər ahirəti istəyirsənsə, yenə gecə namazı qıl. Gecə namazını qılmaqla bağlı ariflərdən çox maraqlı hadisələr, rəvayətlər qeyd ediblər mənbələrdə. Bunlardan biri Mənsur Həllaca da müəllimlik etmiş çox böyük arif Səhl Şüştərinin adı ilə bağlıdır. Səhl Şüştərindən soruşurlar ki, sən irfanda, təsəvvüf yolunda, seyrüsülükdə bu məqamı necə əldə etdin? Dedi ki, bu məqamı mən uşaqlıqdan gecə namazının sayəsində əldə etmişəm. Sonra bu əhvalatı danışdı. Dedi, mən uşaq olanda dayımın yanında yaşayırdım və dayım gecələr namaz qılardı. Mən balaca olanda gecə yarı təbii ehtiyacımı ödəmək üçün yerindən qalxardım və hər dəfə dayımın namaz qıldığını görərdim. Bir gün yatağa qayıtmazdan əvvəl dayımın yanına getdim və onun yanında oturdum. Dayım öz duasını, zikrini bitirəndən sonra mənə tərəf dönüb soruşdu ki, oğlum, niyə yatmırsan, niyə yanımda oturmursan? Mən dedim ki, sizin bu hərəkətiniz mənim xoşuma gəlir. Mən də sizə baxmaq istəyirəm və sizin hərəkətinizi təkrar etmək istəyirəm. Dayım həmin gecə mənə dedi, sən gecə namazı qılma, ibadət etmə, uşaqsan, yatağa get və yat. Mən dayımın sözünə əməl etdim, yatağa uzandım. Ertəsi gecə yenə dayımın namaz qıldığını görüb onun yanına getdim. Dayım yenə məni yatmağa göndərmək istəyəndə dedim ki, icazə ver bir qədər sənin yanında oturum. Dayım mənə birinci dəfə bu zikri öyrətdi. Bircə dəfə ya hazır, ya nazır zikrinidir. Yəni, hər yerdə hüzuru olan, hər yerdə iştirak edən, hər yerdən xəbər tutan Allahın adını zikr etmək və hər şeyi görən, hər şeyə nəzarət edən Allahın adını zikr etmək. Mən ya hazır və ya nazır zikrini bir dəfə qeyd etdim, dedim və sonra dayım məni yatmağa göndərdi. Növbəti gecə yenə qalxıb dayımın yanına gəldim. Dayım mənə bu dəfə həmin bu zikri bir neçə dəfə təkrar etməyi tapşırdı. Beləcə mən gecə namazı qılmağı öyrəndim. Əvvəlcə zikirlərin sayını artırdım, sonra dəstəmaz almağı öyrəndim, sonra gecə namazını qılmağı öyrəndim və böyüdüm, böyüdüm, gecə namazını, gecə ibadətlərinin sayını da, keyfiyyətini də artırdım. Və həmin o birinci təkan dayımın mənə öyrətdiyi o zikir, o gecə namazı mənim bu məqama çatmağıma və irfan bilgilərini əldə etməyimə vəsilə oldu.